Ölüm gözle qaş arasındadır deyirlər. Bunu yəqin hər kəs eşidib. Amma mən bu deyimin şahidiyəm. Ölümlə üz-üzə gələn, Allahın amanında olan insana. 20 yanvar gecəsi tankın altında qalan, maşının içindən yaradanın möcüzəsi ilə sağ çıxan şahidəm. Nazim Ələkbərov. Biz 90-cı il yanvar ayının şaxtalı günləri idi. Eyni ilə bugünkü günü xatırladım. Kiskinli, dumanlı, qarlı günləri idi. Biz həmişə bu günlərdə öz etirazımızı bildirmək üçün şəhərin mərkəzinə yığışar və özümüzlə apardığımız yemək, su, çörək ətrafda olanlara paylayardı. Merkezi komiteden gelirik. Bu bayrağı temaya kala verdi. Dünen gece cemi 4 tane dikme imkanı olup birini de bizim için gönderdi. Dostlar, bu şehir Bəxtiyar Vahabzadənin şehridir. Şəxsən özü verdi. Mitingdə elden ele gezirdi. Getirdim ki burada da oxuyaq. Oxuyun, ruhumuz dincəlsin. Bəs kim oxuyacaq? Məncə Cəlal oxusun. O incəsənətin məzunudur. Şairin şeirini hamdan yaxşı oxuyar. Gəl, Cəlal, gəl. Ver baxım. Oxuyuram. Ey Azərbaycanımız! Türkün oğuzlar vətəni! Ər oğullar, ər igidlər, kişi qızlar vətəni! Sənin haqqındır azadlıq! Senin eşkindir imam. Haklar hakka ve insanlığa. Haktan dolu. Bizim öz niyyətimizdən doğub hürriyyətimiz. Yanvarın 19-dan 20-sinə keçən gecə Mərkəzi Komitənin qabağında mitingdə idim. Evə qayıdanda sonra təxminən 11 radələr olardı. Küçəmizə dönəndə bütün məhəllə cəmaatı bayırdaydı, hamı odun yandırırdı. Uşaqlar da hamısı bayırdaydılar. Yaxınlaşdılar ki, Nazım əmi, biz odun hazırlamışıq, bizə apar özünlə birlikdə piketdə dayananlara. Mənim öz odunum da var, sizin odunuza ehtiyacım yoxdur. Amma getmək istəyirsiniz, gedin icazə alın evdən, ondan sonra gəldim. Evə girdim, təzə daxil olmuşdum, çay çörək yiyirdim. Uşaqların səsi gəldi ki, Nazım əmi, Nazım əmi, biz odunları hazır eləmişik, gəlin gedək. Nazım əmi, ay Nazım əmi, mən də odun yığmışam, nə olar məni də apar. Sağ ol, amma burada da kifayət qədər odun var. Özə mən səhərə qədər meydanda olacağam. Sizi evə qaytara bilməyəcəm ha. Nazım əmi, ay Nazım əmi. Nə olar biz də getmək istəyirik, bizi də apar da.
Yaxşı, görürəm hazırlıq da görmüşsünüz. Apararam, sonra özüm qayıdaram. Amma bir şərtlə. Gedin evdən icazə alın, icazəsiz olmaz. Evdən icazə veriblər Nazım əmi, demişik, vallah bilirlər. Nazım əmi, nə olar, gedək də, biz də getmək istəyir yaxın. Yaxşı onda, oturun, yubanmayaq. Yola düşəndə Zakirin anası Sərbinəz xala çıxdı ki, biz hara gedirsiniz? Dedim, biz Zakir sizə deməyib, icazə almayıb. Mən axı dedi ki, sizdən icazə almışam. Qapını açdım ki, Zakir düşsən yerə, sən icazə almamışsın. O birçilərə dedim, hamısı qayıtdı ki, yox Nazım mən, biz icazə almışıq. Biz bilirlər, Sərbinəz xala gördü ki, Zakiri düşürdürəm maşından. Dedi, Nazım, səninə gecəsə mən arxayınım. Gedin, amma tez gəl. Dostlar, ehtiyatlı olmaq lazımdır. Vəziyyət ürəyə çıxın deyil. Televiziyanın enerji blokunu partladıblar. Şəhərə tanklar, saldatlar yerdilir. Deyilənə görə atəş açə bilərlər. Dağılışmaq lazımdır. Müstəqilliyimizə, azadlığımıza qovuşmayana dək heç bir yerə dağılışmırıq. Barikadalar qurmalıyıq. Bizim kimsədən qorxumuz yoxdur. Son damla qanımıza qədər burada dayanmalıyıq. Bəli. Atəş açılar bizə nəyinə cavab verəcək? Bu ilə? Düz deyil də, birdən atəş açılar bizim silahımız yoxdur axı. Dostlar, təşvişə düşməyək. İnanmıram ki, Əliyalın cəmaatı atəş açılar. Düzdür. Nə qədər olmasa da 70 il biz bir yerdə yaşamışıq. Düzdür. Nəqliyyat Nazirliyinin yanında tırtırların səsi, top səsi, flemotların səsi gəlməyə başladı. İrəlidə gedən iki tank aynı olaraq manövr elədilər, saxladılar. Biri üzü yuxarı 11-ci qızıl orduya tərək, ikinci öz axa ətrafında fırlanaraq mən sürdüyüm Zaporoj markalı maşın üstünə atəş açarsa gəlməyə başladı. Yaxınlaşdıqsa maşınımıza uşaqlar qışqırır içərdə, mən də sözün açığı şok vəziyyətdə aynı olaraq maşını saxladım və Zakirə dedim, düşün. Zakir qabağca oturmuşdu, özünü atdı dəriyə. Bir əlim sükanda, bir əlim oturacağa qaldırdım. Zakirin dalıca Pərviz tullandı və onun dalıca da İlqar tullandı. İlqar mənim arxamda oturmuşdu, yəni o məsafəni oraya gəlib keçməyən özü də vaxt tələb eləyirdi. Artıq tank maşının üstündə idi. Tankın ağırlığından qapı örtüldü. Həmin anda, İlqar düşən anda qapı örtüldü. Qapı İlqarın ayağına deydi, İlqar da yıxıldı uşaqların üstündə. Yəni uşaqların sonra dediklərindən məlum olub belə, mənim isə onlardan xəbərim olmuyor. Tank üstündən keçəndə mən özümü ölmüş zənn edirdim. Bunu təsəvvür eləmək mümkün deyil. Yəni, insan ağlı bunu təsəvvür eləyə bilməz. Yəni, mən bu həyatı yaşamışam. Tam sürətlə quyunun dibinə gedirəm. Qaranlıq bir quyudur. Oturdum sidenyanın üstündə. Ayağımı nə qədər çıxartmaq istəyirəm, mümkün deyil. Ayağıma dəmir parçası girmişdi, çıxmırdı.
fikirləşdim, yox, elə mən ölmüşəm, elə belə də olmalıdır. Həyat budur da, ölüm budur. Təzdən uzandım əvvəlki vəziyyətdə. Arxadan səs gəlirdi, səs-küy gəlirdi, möhkəm insanların səsi, tankın səsi, pilotun səsi. Elektrik məftilləri üstümə düşübdü, maşının üstünə və ətrafıma. Mən də həyəcanlandım, fikirləşdim ki, tox məni vuracaq, elektrik məni vuracaq, durmaq lazımdır. Mütləq durmaq lazımdır. Hansısa bir ilahi qüvvə, ayağımı, dəmir girmiş ayağımı, hər ikisində dəmir girmişdi. Ayaqlarımı çıxartdı, oturacağın üstünə qoydu. İstədim qapını açım, qapını açmağa da ehtiyac yox idi. Ne, çünki heç qapı qalmamış, damın üstü yox idi. Maşından düşdüm və ətrafı, maşının ətrafına baxıram, içərisinə baxıram, uşaqları axtarım. Başladım qışırmağa, Pərviz, Zakir, İlqar, səs gəlmir. Yəni maşının ətrafında fırlanıram belə, uşaqları səsləyirəm, heç kim yox. Qap qaranlıqdır, zil qaranlıq. Bir neçə saniyə, bəlkə bir neçə dəqiqədən sonra uşaqlar ikisi, İlqarla Zakir. Qaça-qaça gəlirlər ki, Nazıməm, Nazıməm, bəs sən ölməmsən. Ağlaya-ağlaya gəlirdilər onlar, gözləri yaşlı idi. Yəni, sözün açıq, mən də elə gözlərimi saxlaya bilmək, ağlı öptüm bunları, qucaqladım ki, bəs siz saxsız elə bu böyük şeydir. Bəs Pərviz anı, deyib, Pərviz qaçdı 11-ci qızıl orduya, qardaşı, dayısı oradadır, ora getdi. Dedim, laf yaxşı. Bu dəmdə ətrafımda yoldan keçənlər yığışdılar, mən siz sifətimi belə görüb, mən xəstəxanaya aparmaq istəyirdilər. Dedim, yox, xəstəxana qalsın bir qıraqda, əsas gedək uşaqlar təhvil verim evə, özümdəki soru gedərəm, fərqi yoxdur. Ayağım bu yandan axsır, gidirlər qoluma, yolu keçdik sağ tərəfə. İlqarla Zakir qabaqda, mən də üç nəfərin, iki nəfər qoluma girib, mən arxamda. Bunların dalıca üzü aşağı gedirik. Mənim üstümdən keçən tank aşağıda dayanıb, təxminən Nəqliyyat Nazirliyinə bir az yaxın. Atəş açır üzü yuxarıdan gələnləri. İkinci tank isə 11-ci Qızıl Ordudan qayıdıb, arxaya qalxanları atəşə tutmuşdu. Deməli, həm aşağıdan, həm yuxarıdan atəş açırdılar. Projektori yandırıb atəş açırdılar. Qaçan, hərəkət eləyən nə varsa hamısını vururdular. Bu dəmdə Zakir qayıtdı ki, Nazıməmi, Nazıməmi biz İlqarı vurublar. İlqarla da Zakir əl-ələ verib qaçırlar. Siz təsəvvür edin ki, ikisi də hədəfdir. Tək onlar yox, o qədər insan var idi orada. Bizim özümüz dalları cigərik də. Gəldim, yaxınlaşdım, gördüm İlqar biz yerdədir. Tək İlqar döyürdü orada. Arada 2-3 nəfər də var idi. Bəlkə indi sonra dünyasını dəyişiblər deyə bilmərəm. İlqarı gəldim, aldım qucağıma. Gördüm, baxır mənə. Baxır mənə, xırıldayır. Dedim, bu saat maşını saxlayayım, səni aparıram xəstəxanaya. Ani olaraq yolun ortasına çıxdım. Başladım əl eləməyə.
fikirləşdim ki, taksi saxlamaq lazımdır. Gecə vaxtı nə taksi? Və qarşıda dayanan tank da ateş açır məni. Güllələr gəlir düz mənim üstümə. Qabağımda qara tül pərdə var. Tül pərdə sakit yerlənir. İşıq saçan güllələr ona dəyir, sağa da sola gedir. Özümdə qəribə bir hissiyyat gəldi ki, bu nə olan şeydir? Bu gəlir deyir buna, özümdə anlayışım vardı. Güllə nə deməkdir? O qədər təlimlərdə olmuşuq ki, Manqolistan çöllərində. Hamısını bilirəm, bu nə olan, bu nə əcəb deymir. Əlimi pərdəyə vurmaq istədim. Sözün açığı qorxdum ki, pərdə deşilər və oradan güllə keçib deyə bilərmələr. Hamısı bir ani olubdur, bir an olubdur bunlar. Həmin momentdə Qaraqaz 24, inandırım sizə, mən bilmədim o haradan gəldi, haradan düşdü, yerdən çıxdı, göydən gəldi. İndiyə kimi uşaqlar, o mənim ətrafımda olan uşaqlar bilmirlər ki, haradan gəldi. Qabağımda çaxladı ki, nə olubdur, uşağa güllə deyibdi, biz aparmaq lazımdır Semaş xəstəxanaya. Dedi, gəlin oturun, tez oturun gedin, mənə də bu güllüyə tutublar. Maşın da Qaz 24 maşını. Deşik-deşik idi. İlqarı gəldim, qoydum qabaq çiziniyə oturacağım. Arxada bir başqa oğlan, tanımıram onu. O da səhv eləmirəmsə yaralı idi. Oturdu Zakir, bir də mən. Amma orada çox insanlar qaldı orada. Ki, dağılım, üst başımı görsədim, özümü görürdülər belə qan içərisində, sil sürətim qan içərisində. Heç kim yerindən tərpənmirdi. Heç kimdən qorxmurdular, heç kim. Semaşqanın girəcəyində o qədər insan var idi, o qədər maşınlar var idi. Kimi yaralı daşıyır, kimi öz xəstəsini axtarır, kimi öz şəhidini axtarır. Xərəyə gətirdilər, ilvarı xərəyə qoydum, ölməmişdi. Yəni, baxırdı, mənə baxırdı. Elə bir məndən imdad istəyirdi, ümid istəyirdi belə. Əlimdə nə gələ bilərdi ki? Təhvil verdik orada, dayanmışam orada. Ayrıla bilmirəm qapının ağzında. Xəstəxanada idim, yəni vəziyyətim ağır idi, yağıma gələnlər hamısı bir-bir qardaşlarımla birlikdə getdilər maşını götürməyə. Maşının nə halda olduğunu özüm bilmirdim, yəni gecə vaxtı görmüşdüm onu, ani olaraq bir ötəri baxmışdım onu, ötəri görmüşdüm. Üstündən bir yarım saat keçdi, mən yatmışdım. Yəni, ağrı kəsici iğnələr vurmuşdular, xəstəxanada yatmışdı. Qardaşlarım, dostlarım hamısı ağlaya-ağlaya içəri girdilər ki, biz bu vəziyyətdə sən orada necə çıxmışsın? İlk şəkli də qardaşım gətirdi, Azərinformun ilk şəklini, sübdən, səhər saat 6-da çəkilmiş şəklini. Şəkilə baxdım və anladım ki, mən necə sağ qalmışam, Allah Teala mənə necə sağ saxlayıbdır. Orada mümkün olan şey deyirdi, insan sağ qala bilməzdi orada. Xəstəxanadan evə çıxanda gəldim evə, qohum əqrəbə evdə yığışıb, hamı məni gözləyir. Maşını da gətirib qoyublar qaraja, həyətdə. Qonaqlar gedəndən sonra gecə saat təxminən 12-1 radələrində getdim qaraja, oturdum baxçada,
Yani bahçamızdır, garaj da həyətdir. Maşının yanında oturub baxıram maşına. Ya Allah deyib təzdən maşının üstündə qalxdım, oturdum sidenyada. Və əvvəlki vəziyyətində uzandım. Uzatdım ayağımı, deyim, mənim ayağım çıxmırdı burada. İndiyə kimi də həmin yaralar vardı ayağımda. Tavana baxıram, ağlayıram. Bir gecənin içərisində İmperiya bizim xalqımızın başına oynamışdı. Bir gecənin içərisində. İmperiya öz çirkin əməllərini bitirmək üçün şəhərdə baş verən qətliyanı örtbasdır etmək üçün bütün əzilmiş avtomobilləri, eyni ilə mənim maşınım da metallama verilib yox edilməli idi. Qardaşlarım, dostlarım maşını götürüb gətirdilər qaraja. Əvvəl qarajda saxladıq onu. Bildim ki, gəlib aparacaqlar, əzəcəklər, metallama verəcəklər, izi itirmək üçün. Maşının yeri 6 dəfə dəyişildi məndə. 93-cü il idi. Stabilliyə əmri gəldi. Allah rəhmət eləsin, Heydər Əliyev hakimiyyətə gəldi. Stabillik gördü ki, normal bir həyat yaşamaq olur burada, heç nə gizlətmək lazımdır. Azadlığımızı əldə eləmişik. Qanımızın, canımızın bahasına, birliyimizin bahasına. Maşını gətirdim, kranla qaldırdım, damın üstündə qoydum. O gün, bugün, biz 31 ildir. Maşın damın üstündədir, açıq havada idi. 3 il ərzindədir ki, maşın üstünü dam örtüyünə örtmüşəm və saxlamışam onu gələcək nəsillər üçün, özüm üçün, öz xatirəm və bütün xalqımın xatirəsidir bu. Bu maşın sadəcə əzilmiş dəmir parçası deyil. Bu xalqımızın, millətimizin azadlıq yolundakı mübarizəsinin, verdiyimiz qurbanların mücadiləmizin sübutudur. Azadlığımız, ərazi bütövlüyümüz uğrunda canlı fəda ilə şəhidlərimizə hörmət və ehtiramımız sonsuz və əbədidir.